arzu edirəm ki, bircə dənə mən balam da tezliklə tapasam. Şəhid analarına deyirəm ki, ağlamayınsınız, həmişə elə deyirəm. Deyirəm, sizin balınız yanındadır, darıxanda gedirsiniz, axtarırsınız, görürsünüz, ağlayırsınız, gəlirsiniz. Mən harada gedim, harada ağlayayım, dərdimi kimə deyim. Şəhid düşəcəyi torpağın qoynuna girmək qəhrəmanların ən ali məqsədi olur. O bayrağa, bayraq da ona sarılsın istəyir. Vətən müharibəsində itkin düşən və şəhidlik statusu alan Elnur Qədirli də bu sevda ilə qatılmışdı döyüşlərə. 4 ildir ki, şəhidimizdən xəbər almayan ailəsinin boğazına qeyri-müəyyənliyin, darıxmağın loxması qarışıb. Hansı döyüşlərdə iştirak edib canım? Füzuli, Cəbrayıl, Xocavənd. Xocavəndə medalını veriblər, bir də vətən uğrunda mekçilər medal veriblər. İndi gedirəm də şəhid evlərinə, hamısı paltarını qoyublər, nə biləm, bloknotlarını qoyublər. Bunun heç nə yox, sözü bütöy idi, dediyin eləyən idi. Bunu dedi, eləyəsən qutardı, eləməli idi. Döyüşə də məsələ qatıldı. Hə, döyüşə də eləyəcək. Gedirəm qutardı. Çox şəhidlər xiyabanına gedirdi. Şəhərə əqi düşdü, gedirdi onu. Elə bir elə ürəyinə dammışdı. Qanlı yanvar faciəsi və yaxud da 26 fevral ayı tədbirlərdə Elnur həmişə şeir deyirdi. Həmişə deyirdi, sonra ağlayırdı ki, mən nə vaxta qədər bir şeirlər deyəcəm. Mən istəyirəm ki, gedim olan qisasını alam. Həmişə Xocalını görmək həsrətini yaşayırdı. Elnur əməliyyat olmuşdu. Yaxşı sağalmamışdı da əməliyyatıdır. Nə qədər elədim, getmə, get əməliyyatı həkimə göstərdi, oradası yoxlayıb salırlar yolu. Onsuz da, hə, yox dedi, onsuz da aparırlar, hamı aparacaqlar. Gedirəm mən, hamı gedirmədi dedi. Adına istəyirəm ki, məktəb versinlər, heç olmasa yolumuzu da olsa düzəlsinlər, onun adını versinlər ona. Baxırıb bir adına nəsə versinlər, mənim ürəyim biraz sakitləşsin onunla. Arzulayırsınız ki, oğlunuzun adı əbədiləşsin. Əlbəttə. Elnur 2016-cı ildə hərbi xidmətdə olub Ağdam Beyləqan istiqamətində. 2016-cı il aprel döyüşlərinin iştirakçısı olub. Hərbi xidmətdən sonra gəlib danışırdı xatirələrini. Deyirdi, komandirlərimizdən biri səhv eləməmsə gizir olub. Gizirlərindən birin elə bir ki, snayper gülləsinə tuş gəlib, beyin hissəsi təmiz dağılıb da. Heç kim ona yaxınlaşa bilməyib, Elnur elə bir ki, kitelinə, hərbi formasına, onun başını yığıb, götürüb gəlib. Hər dəfə danışır ki, əlimə bir dənə fürsət düşəydi, mən gedirdim qabağa, onun intiqamın qisasını alaydı. Məktəb yoldaşları, əsgər yoldaşları, onu tanıyanlar gəlirlər, gedirlərmi? Dostları gəlir idi. Əvvəlki qonşularımız var idi ki, o kvadrant qaldığımız yerdə. Onlar gəlirlər. Gözünüz yoldadır da, istəyirsiniz ki, gəlsinlər, maraqlansınlar. Yox, gələn olanda elə bir adama nəsə bir təsəlli gəlir. Kimsə qapını açıb içəri girəndə. Tək qalanda laf çətin olur, fikir yaşayırsan. Telefonu nə qədər, o şəkillərlə yaşayıram. Biz heç nəyə hazır saxlaya bilmirik özümüzü. Bu dəqiqə qapı döyülür, ana boylanır oradan pəncərədən ki, bəlkə yenə oradan bir xəbər var. Telefona bir dənə zəng gəlir və yaxud da gözü qalır ki, bu dəqiqə bəlkə kimsə bir dənə xəbər deyir oradan. Onu o itkin ailələri çox gözəl başa düşürlər. Allah dünyamızı salamat eləsin. Daha bir də xalqımızı bir çətin, pis gün göstərməsin, müharibə göstərməsin. Allah cavanlarımızı saxlasın, qorusun. Onların hər biri bizim. O müharibə gedəndə, hər bir deyəndə ki, kimsə şəhid olub, mən olarsan o qədər gülcə sütürəcəm.